Azərbaycan Demokratik Respublikasının parlamentində erməni və rus deputatları haqqında mən bir video paylaşmışam. Bunu mənim istəsəz səhifəmdə tapa bilərsiniz. Bəs 1918-20-ci illərdə Ermənistan Respublikası və Gürcüstan Respublikasının parlamentlərində Azərbaycanlılar təmsil olunurdu. Bunlardan birincisi Ermənistan Respublikasının 1918-20-ci illərdə fəaliyyət göstərən birinci çağırış parlamentində iki Azərbaycanlı deputat vardı. Bunlardan biri Əsəd bəy Ağabababəyov, ikincisi isə Mirbağır Mirbabayev idi. Gürcüstan parlamenti 1919-cu ildə toplanmış və buna Müəssislər Məclisi adını vermişdilər. Seçkilər isə 1918-ci ildə keçirilmişdi. Bu zaman Gürcüstan parlamentində müsəlmanları 4 deputat təmsil edirdi ki, bunlardan ikisi Azərbaycanlı idi. Bunlardan birincisi Hüseyin bəy Məmmədoğlu idi, ikincisi isə Müsəlman Şərqinin ilk demokratik yolla seçilmiş olan qadın deputatı olan Pərixan xanım Sofiyeva idi. Və bu xanıma bu adı Şah İsmayılın nəvəsi Pərixan xanımın şərəfinə vermişdilər. Bundan başqa Azarları təmsil edirdi Qadir Tufanbəyoğlu Şervaşidze, ikincisi isə Mesxeti türklərini, yaxud Ağsuqa türklərini təmsil edirdi Osman Mikeladze.